Astara rayonu növbəti şəhidini qarşıladı. Şəhid Seyfullahzadə Kamran Cəlaloğlu son mənzilə "Şəhidlər ölməz, vətən bölünməz" şüarları ilə izdihamla yola salındı. Həmin dəfin mərasimində olan görüntüləri sizlərə təqdim edirik. Bir daha Allahdan şəhidlərimizə rəhmət, yaxınlarına səbir diləyirik. Burada mən sizin hər birinizə öz dərin təşəkkürümü bildirirəm bu birliyə görə. Bildiyiniz kimi vətən müharibəsinin bugün 40-cı günüdür. Bu 40 gün müddətində bizim müzəffər ordumuz işğal altında olan torpaqların əksəriyyətini işğaldan azad edibdir. Bu savaşda bizim qəhrəmanlarımızın, o cümlədən də Kamran kimi qəhrəman övladımızın xüsusi xidməti olub. O, şəhidlik zirvəsinə ucalıbdır və əminliklə deyə bilərəm ki, heç bir şəhidlərimizin qanı yerdə qalmır. Onların qanı alınır, qisasları alınır. Özünüz də görürsünüz, bizim rəşadətli ordumuz hansı şücaətləri göstərdilər. Erməni quldurlarının, erməni terroristlərin başına od alırlar.
ve silahlı kuvvetlerin Ali Başkomandanı Cənab İlham Əliyevin rəhbərliyiyle diğer işgal altında olan torpaqlarımız tezliyle işgaldan azad olunacaktı. Şanlı bayrağımız o torpaqlarda dalgalanacaktı. İcazanızla mən şanlı bayrağı şahidimizin azına təqdim edeyim ve deyim ki, gururlu olun, gururla bu bayrağı həmişə başınızın üstündə dalgalanın. Allah rahmet eylesin. Şahidlere rahmet eylesin. Vatan sağ olsun. Allah imanı sen anlaşmasın. Gürür, nevamla gürür doğururum. Könüllü geçti hamısı bilir. Allah onu gani gani rahmet eylesin. Amin. Amin. Rahmet eylesin, narahat olma, kisası alınır ve təkrarən deyirəm. Her adama da nasip olmur bu cür şahitlik zirvasına baksın. Ve hakikaten de Kamran özü öz isteğiyle gidip sıkıştıramırdı ki bizim torpaqlar ermanı tapdağı altındadır ve dediğim kimin kahramanlık salınaması yazıbdır. Allah bütün şahitlerimize rahmet eylesin. Bizlerin hamısına can sağlığı qələbəyə yaxındadır. İnşallah. İnşallah. Ha, bu yaxın günlərdə o qələbənin də. Allah bütün şahidlərimizi rahmet eylesin. Allah rahmet eylesin. Allah şehitlerimize rahmet eylesin. Amin. Askerlerimizi korusun inşallah. Amin. Allah prezidentimizi, Ali Başkomandanı korusun inşallah. Amin. Torpaqlarımız inşallah tezlikle işğaldan azad olur. Amin. Amin. Həmişə demişik, Allah istediği şəxsə şehitlik verəcək. İstemediği çox insan var. Şehitlik istəyər Allah nəsib eləməz. Bax, bugün Allah'ın təyin etdiyi insanlar, seçdiyi insanlardır ki, bugün şehit olurlar. Allah cümlə şehitlerimize rahmet eylesin.